Ermənistan informasiya agentlikləri Azərbaycan əsgərlərinin mayın 20-sində Ermənistanın Sünik vilayəti Xoznavar kəndinə yaxınlaşdığını bildirir. Kənd sakinlərinin dediyinə görə, artıq ikinci həftədir Sivlik, Qara Gölün ətrafını əhatə etmiş Azərbaycan əsgərlərinin təxminən 30 nəfəri hazırda kəndin 2 kilometrliyinə yaxınlaşıb. Kənd sakinləri narahatdır, lakin onlar daha çox Ermənistan hakimiyyətinin biganəliyindən şikayətlənir. Onlar deyirlər ki, Azərbaycan qoşunlarının əraziyə daxil olması ucbatından malqaranı otarmaq yeri yoxdur, maldarlıqla məşğul ola bilmirlər. Yerli Zangezur televiziya kanalı ilə söhbətdə bəziləri özlərini müdafiə etmək üçün hökumətdən kənd sakinlərinin silahla təmin olunmasını tələb edib. Deyirik, silah verin, özümüzü müdafiə edə bilək, malqaranı otara bilək. Mən bir yoldaşımla heyvan otarırdıq, onlar görünəndə. Elə bildik, bizim oğlanlardır, səslədik, hayes, hayes, bilmədilər. Yaxınlaşıb gördük, Azərbaycan hərbçi formasında onların əsgərləridir. Hər cürə silahlanmış, 30-40 nəfər olardı. Qara Göldən bilirsiniz nə qədər uzaqdır. Eniblər lap kəndin içinə. Nə danışırdılar? Heç nə. Deyirdilər, əmr yerinə yetiririk. Əmr olsa geri çəkilərik. Mən də kənd icra başçısına zəng etmişəm, gəlsin yiyə dursun. Bu kəndə yiyəli yedən yoxdur. Bir saat içində bütün uşaq və qadınları kənddən çıxarmışıq. Kişilər və bir-iki qadın qalıb. Bizə gələn içməli suyun başında da indi azərbaycanlılar dayanıb. Burada yaxınlıqda bir yer var. Gedib oradan içmək üçün su gətiririk. İmkan kəlxım, miyat hat vasqastıq, vur cürün xım. Ayət hat vat içsən, qax, qınım mənk, beyrim mənk, istəyə vur xım mənk. Əvvəli yer şartalım. Qoraya qarım, ilə qoymək, 10 kilometr ağlaşın. Azərbaycan əsgərləri gündə 10 kilometr qabağa gəlir. Bizim əsgərlər də deyir, atəş açmağa əmr almamışıq. Gəlib girib ərazimizə deyir, çıxın buradan gedin. Mənə silah versinlər, atmasam ayıb olsun mənə. Ölərəm, boy ölüm. Noyabrdan bəri kənd üçün bir silah gətizdirə bilməmişik. Kənd oğlanları öz ərazilərini qorumağa hazırdır. Bu, heç kəsi hakimiyyətdə maraqlandırmır. Ha, zəng edirəm, heç biri telefona cavab verir. Daha adam qalmadı ki kənddə. 2 saat içində bir uşaq da qalmayıb. Cəmaat illərlə burada əziyyət çəkib, 1-2 heyvan saxlayıb dolanır. Başlarına haram elədilər. Hökumət bu barədə heç bir cavab vermir. Mənim gələcək adım nə olacaq? Oğlanlarla yığışıb, dağın başına qalxıb türkləri qarşılayarıq. Başqa nə etməliyik? Bugün bizim getməyə yerimiz yoxdur. Qaçıb hara getməliyik? Bu insanlar hara qaçsın? Bir yer göstərir. Başqa yol yoxdur. Ya onlar olmalıdır, ya da biz. Ya qalmaq, ya da ölmək. Başqa əlacı yoxdur. Biri bizə izah eləsin, görək təzə nə xəritə çəkirlər. Azərbaycan dövləti 20-ci illərdə yaranmayıb, o illərin xəritələri var. O dulomlarla nişanlanmış sərhəd də var. Yenidən nə xəritə çəkməlidir? Bugün 10 kilometr enib çatıb kəndə. Deyirlər, qardaş, bizim ərazidir. Belə çıxır ki, kəndi boşaldıb türkə vermək istəyir. Biz bugün kəndi itirmək təhlükəsi deyil, erməni dövlətçiliyini itirmək təhlükəsi ilə üzləşmişik. Mən qorxuram ki, tarix təkrarlansın. Yenə də 18-ci ildəki kimi əldə etdiyimiz müstəqilliyimizi itirə bilərik. Bu cəfəngiyyət olar ki, bu qədər qan bahasına əldə etdiyimizi beləcə itirsək. Ermənistan tərəfinin məlumatlarına görə, mayın 12-sindən Azərbaycan silahlı qüvvələri dövlət sərhədini pozub və Sevliç gölünü, Azərbaycanda Qara Göl adlanır, əhatiyə alıb və yaxınlıqdakı yüksəklikləri tutub. Ermənistan tərəfi Sovet dövrünün xəritələrinə əsasən, gölün ərazisinin 70%-nin Ermənistana aid olduğunu bildirir. Azərbaycan da öz növbəsində Sovet dövrünün sənədlərinə istinadən ərazilərin özünə məxsus olduğunu deyir və əsgərlərin ora sərhədlərin müəyyənləşdirilməsi məqsədi ilə göndərildiyini bildirir. Rusiya tərəfi mübahisəli məsələni həll etmək üçün yardım göstərməyi təklif edir. Alexey Manvelyan, BBC, Yerevan.